189 bize alken verip x alkeni molekülde hibrit ortalama sayı 18 denedi. Molekülde SPH-SPH rabitelerin sayı y denedi. Deyir ki, siz transisomeri olan alkenin formulunu və y-i müəyyən edin. Dəyişərlə, hibrid orbitalların sayı alkenlərdə 4n-2 qədərdir. 4n-2 bərabərdir 18. Buradan da n bərabər olacaq 5-ə. Deməli, 5 dənə karbon atomu var və siz transisomeri var. Deməli, avtomatik biz bəzi variantları əliyək artıq buradan. Deyir ki, SPH-SPH, tamam. Deməli 5 dənə karbon atomu olsun. 1, 2, 3, 4, 5. 5 dənə karbon atomudur. Və bunun ikisi hökmən SP2 birləşmə vəziyyətindədir. Alkenlərdə hökmən belə olurdu. Qalanlar isə SP3 birləşmə vəziyyətindədir. Və bizə əgər deyirsə, alkenin cis transizomeri var. Tamam, alkenin cis transizomeri varsa, onda belə çıxır ki, bu iki qat rabitə kənarda deyil, ortadadır. Yəni maddəmiz bu şəkildə yox. CH3 C 2 qat rabitə CH 2 qat rabitə CH2 CH3. Baxın bu şəkildədir maddəmiz. İndi bizə nə deyirdi ki, SP3 sigma rabitələrinin sayını tapın. SP3 sigma rabitələrinin sayı da baxın bir dənədir. Bu karbon SP3-dədir. Bu karbon da SP3-ü birləşmə vəziyyətindədir. Bu karbon SP2-ü birləşmə vəziyyətindədir. Bu da SP2. Bu da SP3. Deməli, gördüyünüz bu rabitə, baxın, biraz qalınlaşdırıram. SP2, SP3-dən yaranan sigma rabitədir. Bu rabitə SP2-SP2-dən yaranan sigma rabitədir. Növbəti isə PP-dən yaranan pi rabitədir. Bu rabitə SP2-SP3-dən yaranan sigma rabitədir. Bu rabitə isə, bunu xüsusi oxuna işarə edeyim, SP3-SP3-dən yaranan sigma rabitədir. Deməli, belə çıxır ki, doğru cavabımız necə olacaq? C5H10 və bir ədəd sigma rabitə sayı, yəni C variantı olacaq. Keçək, deməli, 190 da eyni tiplidir. 191. Bizə bir dənə alifatik karbohidrogen veribdir və bu karbohidrogenin 0,2 molu yananda 4,4 qram karbon qazı alınıbdır və 0,1 mol deməli H2O alınıbdır. Dəyər şərtlər 4,4 qram da 0,1 mol deməkdir. Deməli belə çıxır ki, bizim alifatik karbohidrogenimiz CXHY deməyək buna. Boş saxlayaq buraları. Deməli, C və H-dan ibarətdir. İndekslərini bilmirik. Üstə gələrəm O2. Alınıbdır, deməli, CO2. Üstə gələrəm H2O. Dəyər şəhərlər, bunun 0,2 molundan, 0,1 mol bundan alınıb, 0,1 mol bundan alınıb. Yəni, niyə 0,1 mol qeyd elədim mən karbon qazını? Çünki karbon qazının kütləsinə fikir verin, 4,4 qram verib. O da 0,1 mol deməkdir. Çünki karbon qazının emeri 44-dür. Aha, indi gəlin bunun, bəs bu maddənin 1 molunun yanmasına nə qədər, neçə mol bundan alınar? Deyək ki, x deyək buna, y-də buna deyək, y mol da bu birisindən alınar. Zatən x ilə y bir-birinə bərabərdir. Deməli, buradan tənasub eləyək, x bərabər olacaq. 0,1 bölünsün, 0,2, bu da bərabər eləyəcək. Deməli, 2-də 1, 5 eləyəcək bu da. 10 bölünsün 2, bu da eləyəcək 5. Deməli, belə çıxır ki, bunun 1 molunun yanmasından 5 mol karbon qazı və 5 mol su ayrılıb. Deməli, karbonumuzun indeksində 5 imiş, suyun da indeksində 10 imiş. Çünki, baxın, 5 vursun 2, eləyici 10. Maddəmiz, deməli, C5H10-dur. İndi deyir ki, bizə karbohidrogen molekulunda karbon atomları arasında uzunluğu 0,54 nanometr olan neçə rabitə var? Dəyişərlər, 0,54 nanometr olması bu SP3 hibridləşmə anlamına gəlir. SP3 hibridləşmiş karbon atomları arasında olan rabitədən söhbət gedir burada. Əgər bizim karbonlarımızda, deməli, 2 dənəsi SP2 hibridləşmə vəziyyətindədirsə, yerdə qalan 3 karbon atomu da olacaq, deməli, SP3 hibridləşmə vəziyyətində. Və onların arasında, deməli, 3 dənə rabitə olacaq 0,54 nanometr. Yəni, sualımızın düzgün cavabı olacaq Y variantı. Gəlir 192-ci suala.
Bizə bir dənə maddə verib. Deməli, birinci maddəmiz necədir? Birinci maddəmizdə hibrid orbitalların sayı 10 dənədir. Yəni, uşaqlar, 4N-2 bərabərdir 10 dənədir. Hibrid orbitalların sayı alkenlərdir 4N-2 qədərdir. Buradan da N bərabər olacaq 3. Yəni, bizim alkenimiz bu şəkildədir. CH3, CH, CH2. Bu şəkildə. Onda belə çıxır ki, 2 dənə müxtəlif radikal var burada. Baxın, radikallarımız bu şəkildədir deməli. Radikallarımızın birisi CH3, birisi də CH2 radikalıdır. Bu 2 dənə radikalın birləşməsini əmr edir. İndi ikinci maddəmizə baxaq. İkinci maddəmiz də həmən qaydanın 4N-2 bu dəfə 14 veribdir bizə. Onda N bərabər olacaq 4-ə. Yəni bizim maddəmiz CH3, CH2, CH2. Baxın, bu şəkildədir. Və fikir verin, bu da iki cür ola bilər babo. Bir var ki, bununla bunun birləşməsindən əmələ gəlsin. Bir də var CH3, CH2, CH2. Baxın, bu şəkildə olsun. Bu şəkildə radikallardan əmələ gəlsin. İki cür radikallardan əmələ gəlmə ola bilər. İndi bizə deyir ki, baxın, ən sonda R2 və R3 radikalların birləşməsindən əmələ gələn alkan, deməli avtomatik R2 və R3 nəymiş dəyəri şahidlər? Alkan imiş. Yəni, ancaq təşkilat rabitəli maddələrdir. R2 və R3. Və fikir verin, hər iki maddənin içində R1 radikalı var. Onda belə çıxır ki, R1 radikalımız, baxın, buymuş. Ki, R1 radikalı bu olanda R2 radikalı da digəri olacaq. Avtomatik R2 radikalı bu olanda R3 radikalda bu olacaq. İndi bu maddələr deyir ki, əgər R2 ilə R3 birləşdirilərsə, yəni baxın CH3, CH2, CH3. Baxın, bunlar birləşdirilərsə. Deməli, əmələ gələn alkan molekulunda neçə polyar sigma rabitə var? Polyar sigma rabitə dəyər şəhidlər karbonla hidrogen arasında yaranan rabitə deyirdilər. Və burada da cəmi 8 dənə hidrogen atomu var. Belə çıxır ki, polyar sigma rabitələrin sayı 8-ə bərabərdir. Yəni, 192-ci sualın cavabı D variantı olacaq. Növbəti səhifəyə keçək. 193-cü sual. Reaksiyalar verir. Bizdə alkenlərin təyin reaksiyalarını göstərin. Dəyər şəhərlər, alkenlər bromlu suyu və kalium permanganat məhlulunu rəngsləşdirirlər. Və 3-lə 5-də də, baxın, bu ifadələr göstərilir. Bromlu suyu və kalium permanganatı. Yəni, 193-cü sualın doğru cavabı olacaq 3 və 5. Sonra 194. Hansı reaksiyalar mümkündür? CH4-ün üstünə H-klor gəlib. Dəyər şəhərlər, alkan özünə heç nə birləşdirə bilməz. Ona görə bir ifadəsi, reaksiyası mümkün ola bilməz. Yəni, onu götürəcəyik. Bizə baxın, mümkün olmayanları istəyir. Sonra yanma reaksiyaları mümkündür, bunu çıxacaq. Sonra alkenlərin bromla reaksiyası doğru fikirdir, bunu çıxacaq. C3H8 hidrogenlə doymuş maddədir, yəni alkandır. Alkana daha yenə də hidrogen vermək mümkün deyil. Ona görə bunu da götürəcəyik. C4H10-un üstünə xlor gələndə əvəzetmə reaksiyaları baş verəcək. Ona görə də bu da mümkündür, onu götürməyəcəyik. Sualımızın düzgün cavabı olacaq 1 və 4, yəni 194-də 1 və 4 olacaq. Keçək 195, hansı reaksiyalar mümkündür? Bu da eynisi deyə keçirən bir üstündən. Sonra doğru olanları müəyyən edin. Bizə maddələr verib, həndəsi izomerlikləri olması, hansında həndəsi izomerliklər var, doğru ifadələri tapmaq lazımdır. Buten 2 maddəsi, yəni birinci maddəmiz bu şəkildə yazılacaq. CH2, daha sonra CH3, CH2 qat rabitə CH, CH3. Baxın, bu maddədir. Bəli, bunun cis transizomeri var. İki qat rabitəli karbonların hər birinə müxtəlif qruplar birləşib. Yəni, bu karbona hidrogen və CH3. Həmçinin bu karbonda hidrogen və CH3 birləşib. Ona görə də, dəyər şəhərlər, bunun cis transizomeri var. Sonra keçirik ikinci maddəmiz. 2-metil-buten-2. Buten-2 deyir, yəni 4 dənə karbon var. İkinci karbonda 2 qat rabitə var. 2-metil deyir, ikinci karbonda CH3 qrupu var. Baxın, dəyər şəhərlər. Avtomatik bunda cis transizomer ola bilməz. Heç digər sizlərə baxmıram. İki qat rabitəli karbon hər hansısa birinə əgər iki də eyni qrup birləşibsə, deməli bunun cis transizomeri ola bilməz. Onun iki ifadəsi yanlış idi. Bir ifadəsi doğrudur. Üç ifadəsinə baxıram. Penten 2. Penten 2, yəni 5 dənə karbon atomu var və ikincidə bunun iki qat rabitəsi var. Bəli, bunun cis transizomeri olacaq.
Baxın, çünki iki qat rabitəli karbonların hər birinə müxtəlif qrup birləşibdir. Yəni bu karbona hidrogen və CH3, digər karbona isə hidrogen və CH5 qrupu birləşib. Buna görə də cis transomerin olması mümkündür. Yəni sualımızın hələ ki 1 və 3-də cis transomeri olması mümkündür. Yəni 196-da 1 və 3 mümkündür. 4 isə 2 isə ola bilməzdi. 4-ə baxıram, 3 metil penten 2. Penten 2-ni yazıram karbon, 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 karbon. Bu şəkildə ikinciyə. Bu şəkildə, baxın. Aha, burada da deməli CH. İki qat rabitəli karbonların hər birinə fərqli qruplar birləşib. O yüzden bunda da deməli mümkündür cis transomerin olması. Sonuncuya baxıram. 2-3 dimetil buten 2. Deməli 2-3 dimetil buten 2-ni yazım. Karbon, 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 karbon. Buten 2-dir. İkinci karbonda 2 qat rabitə var. 2-3 dimetil CH3. CH3 digər tərəfinə artıq baxmıram. Baxın, 2 qat rabitəli karbonun birinə artıq eyni qrup birləşdiyindən bunda cis transomeri ola bilməz. Ona görə sualımızın düzgün cavabı 1, 3 və 4-dür. 197-ci sual. 4 metil 3 izopropil heksen 2 molekulunda görək nələr var? Bu maddənin formulunu yazmağa çalışaq. Deməli, heksen 2-dir. Yəni 6 dənə karbon çəkəcəyik. 1, 2, 3, 4, 5, 6. Və heksen 2 dediyinə görə burada 2 qat rabitə qoyaq. 4 metil, 4-cü karbona metil qrupu birləşdirək. Sonra 3 izopropil, 3-cü karbona izopropil qrupu birləşdirək. CH3. Baxın, bu qrupu birləşdirdik. İndi sonra hidrogenlərlə tamamlayaq bunu. CH2, CH3. Ay, ay, ay. Bir dəqiqə. Ha. CH3. Tamam. İndi bizə deyir ki, 6 birli karbon atomu var. Birli karbon atomları 1, 2, 3, 4, 5. Yox, 5 dənə birli karbon atomu var imiş. Onları birinci ifadə doğru deyil. 38 hibrid orbitalı var. Dəyər şəhərlər, hibrid orbitalların sayı 4N-2 qədər idi. İndi N yerinə biz karbon atomların sayı 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənədir. Deməli, 4-ü vuracaq N-ə. 4 vurulsun 10, çıxılsın 2. 40-dan çıxıram 2, eləcək 38. Bəli, bu doğru fikir idi. Sonra 10 qeyri-polyar rabitə var. Dəyər şəhərlər, qeyri-polyar rabitə karbon-karbon arasında yaranan rabitələrə deyilirdi. Baxın, karbon-karbon arasında yaranan rabitələrdə bir karbon-karbon arasında yaranan sigma rabitələr var. N-1 qədərdir və bir dənə də pi rabitə var. Yəni, cəmi N qədərdir, karbon sayı qədərdir. Əgər biz burada karbon sayı 10 dənə tapdıqsa, bəli, 10 dənə də qeyri-polyar kovalent rabitə var deməkdir. Hələ ki, 197-də 2 və 3 doğru fikir idi. Sonra gəlir 4-cü. Bir dördlü karbon atomu var. Baxın, dəyər şəhərlər, burada dördlü karbon atomu yoxdur. Burada karbon, dördlü karbon atomu o deməkdir ki, hər tərəfdən ona karbon birləşsin. Burada elə bir karbon atomu yoxdur. Üçlü var, amma dördlü yoxdur. Üç dənə üçlü karbon atomu var. Aha, bu məsələyə baxaq. Baxın, bir dənə üçlü karbon atomu burdur, ikincisi budur, üçüncüsü də budur. Üç dənə üçlü karbon atomu var. Doğru fikir idi. 22 polyar kovalent rabitə var. Dəyər şəhərlər, polyar kovalent rabitə deyəndə hidrogenlərin sayı nəzərdə tutulur. Əgər burada 10 dənə karbon varsa, deməli 20 dənə hidrogen atomu var, amma bu deyir bizə 22 dənə polyar kovalent rabitə var. Onun görə bu da yanlışdır. Sualımızın düzgün cavabı 2, 3 və 5 olacaq. Gələk növbəti səhifəyə. Buten 2 üçün hansı ifadələr doğrudur? Dəyər şəhərlər, bu tipli məsələlərdən çox işləmişik. Onlara bunların üstündən keçirəm. Hansı reaksiyada X maddəsi monohalogenli birləşmədir? Dəyər şəhərlər, monohalogenli birləşmə, əgər biz qələvinin spirtdə məhlulun üzərinə monohalogenli birləşmə gələr isə alken alınacaq. Və ya monohalogenli birləşmənin üstünə əgər biz natrium metalı gələr isə virus reaksiyası gedərək alkan alınacaq. Ona görə də hansı reaksiyadan alken və ya üstünə natrium gəlməklə alkan alınıbsa, deməli bu monohalogenli törəmədir. Baxın, birinci halda fikir verin, qələvinin spirtdə məhluludur və alken alıbdır. Deməli, bunu götürəcəyik. İkinci halda çiklo alkan alıb, bunu götürməyəcəyik. Üçüncü halda alkan alıbdır, yenə də götürəcəyik, virus reaksiyası baş verir. Dördüncü halda alken alıb, amma sink metalı gəlib, deməli dihalogenli törəmədir. Ona görə sualımızın düzgün cavabı 1 və 3 olacaq.
201'de eyni tiple donör keçirəm üstündən. 202. Bundan da bir xeyli məsələlər işləmişik. Gəlin 203'ə bir başa baxaq. Metan 3 mol metan veribdi və 1 mol da hansı bir alken veribdi. Tam yanmasında sərf olunan oksijenin miqdarı hər ikisində M oldu. Dəyər şəhərlər, birinci alkanı, daha sonra metanı yandıraq, CH4, üstə gəlirəm O2 alınır, CO2, üstə gəlirəm H2O. Və deməli, bunu əmsallaşdıran da bura 2 atacaq, yəni M plus 1 atacaq. Sonra bura atacaq, deməli 2 burada atmış olacaq. Deməli, belə çıxır ki, 1 mol metanın yanmasından 2 mol oksijen sərf olunur. Bəs 3 mol metandan x mol. X də buradan bərabər eləyəcək 6 mol oksijen. 6 mol oksijen sərf olunub. İndi eyni qədər oksijen sərf olunsun alkenin 1 moluna. Biz bilirik ki, 1 mol alken yananda da yanma tənliyini əssən 3N-2 mol oksijen alınır. Yəni 3N-2 bərabərdir 6-dırsa biz buradan N-i rahat bir şəkildə tapa bilərik. O zaman 3N bərabər olacaq 12, N də bərabər olacaq 4-ə. Deməli, bizim alkenimiz 4 karbonludur. Yəni S4H8. Baxın, bu alkendir bizim alkenimiz. Hansı ifadələr doğrudur? Molekulda bütün karbon atomları SP2 birləşmə vəziyyətindədir. Yanlış ifadə idi, çünki 2 dənə karbon atomu SP2-dədir, qalanları SP3-dədir. Yəni 203-də birinci variant avtomatik ola bilməz. Sonra gəlir ikincisində hidratlaşmasından birli spirt alınır. Xeyr, birli spirt yox, ikili spirtlər alınacaq. Dəyər şəhərlər, bir dənə etilenin hidratlaşmasından birli spirt alınacaq. Digərlərinə ikili spirt alınacaq. Bunu inşallah gələcək dərslərinizdə öyrənəcəksiniz. Siniflərarası izomeri vardır. Bəli, alkenlərdə artıq 3-cü nümayəndədən başlayaraq siniflərarası izomeri var. Sikloalkanlarla siniflərarası izomerlər. Ona görə bunu götürəcəyik. Sənayedə metanın 550-600 dərəcə C-si parçalanmasından alınar. Dəyər şəhərlər, bu etilen 550-600 dərəcə C-si metanın parçalanmasından ayrılardı. Bu isə butendir. Ona görə də bu ola bilməzdi. Beşincisi, deməli, molekulda SP2 bidorbitalların rabitələrin yaranmasında işlərkən bütün orbitalların 25%-ini təşkil edir. Dəyər şəhərlər, SP2 hibrid orbitalları cəmi 6 ədəddir. Çünki 2 dənə karbon atomu SP2 hibridləşmə vəziyyətindədir. Cəmi 6 ədəddir. Rabitə əmələ gəlmədə iştirak edən bütün orbitallarsa hansılardır? 1. Deməli, 2. Bir dəqiqə. Deməli, hansı orbitallardır rabitə əmələ gəlmədə iştirak edən? 1. Karbonun 4N-2 qədər hibrid orbitalıdır. Sonra hidrogenin 2N qədər qeyri-hibrid orbitalıdır. Və həmçinin 2 dənə də pirabitə yaradan qeyri-hibrid orbitalıdır. Bunların hamısını toplayırıq. Cəm eləyir 6N. Yəni bizdə də N 4 olduğundan 6 vursun 4, 24 eləyəcək. Deməli, cəmi 24 dənə rabitə əmələ gəlməsində orbital iştirak eləyəcək. Onun 6 dənəsi SP2 hibrid orbitaldır. Yəni belə çıxır ki, 6 bölünsün 24 vurulsun 100. Bunlar ixtisar gedəcək. Bərabər 25%. Bəli, rabitə molekulda SP2 hibrid orbitalları rabitənin yanmasında iştirak edən bütün orbitalların 25%-ini təşkil edir. Doğru fikirdir. 1 molu 22 tam 10.4 litr həcm tutacaq. Deməli, dəyər şəhərlər, bu da doğru fikir idi, çünki qaz halındadır. Alkenlərdə, deməli, karbon atomu 4 də daxil olmaqla qaz halındadır. 5-dən yuxarıdırsa, artıq mayi halda olur, yəni təqribən 5-17 mayi haldadır, 18-18-dən yuxarıda bərk haldadır. Keçək növbəti suala.